yenə də yaz ayları gəlmişdi. Çənlibeldə başqa bir aləm var idi. O necə deyərlər, lalələr bənövşələrə göz vururdu. Elə olmuşdu ki, Çənlibelin ətəklərindəki otlar adam boyuna çatmışdı. Ayğırları da buraxmışdılar ota. Koroğlu demişdi ki, bu yaz Düratı da qoşsunlar bura. Dürat ola, çöl ola, dəli ayğırlar ola. Olmuşdu dəlisov bir şey. Günlərin bir günü yenə Düratın dəliliyi tutmuşdu. İlxını Çənlibeldən aşağı doğru qovmağa başlayır. Qovur, az gedirlər, çox gedirlər, gəlib Ballıcaya çatırlar. Ballıcada Qaraxan adlı bir xan var idi. İndi sizə danışım Qaraxandan. Qaraxan əzazil bir xan idi. Çox tamahkar biri idi. Elə tamahkar idi ki, kimdəsə yaxşı bir şey olarsa, onu ya xoş ilə, ya hilə ilə, ya da zorla almaq istəyirdi. Qaraxanın nökərləri gəlib ona xəbər verirlər ki, bəs Koroğlunun atlıları gəlib bura. Qaraxan da deyir ki, gətirsinlər onu qoruğa. Nökərlər atlıları gətirməkdə olsunlar. Sizə kimdən xəbər verim? Koroğludan. Koroğlu daha Ələmqulu xanın yanında yeni gəlmişdi. Daha səfərə çıxmamışdı. İlxıçı başılovlu şəkildə gəlib deyir ki, atlar itib. Koroğlu öncə buna fikir vermir. Sonra Düratın itdiyini də deyəndə, İlxıçı Düratın itdiyini də deyəndə Koroğlu elə nəri çəkir ki, dağlar, daşlar dilə gəlir. Dəlilər bura gəlir. Soruşurlar nə olub. Koroğlu əhvalat danışır. Sonra dəlilər, mehdərlər başlayırlar Koroğluya ürək-dirək vermək ki, atdı da itib tapılar. Koroğlu yenə də acıqlı vəziyyətdə olur. Sonra Nigar da bundan xəbər tutur. Nigar deyir ki, atdı da itib tapılacaq. Görürlər ki, Koroğlu acıqlanır, dayanmır. Dəli mehdər mehdərləri başına yığıb, başlar Çənlibeldə atları axtarmağa. Dəli mehdər atları axtarır Çənlibeldə, atlar Ballıcada. Nə qədər axtarırlar, tapa bilmirlər. Gəlirlər Koroğluya deyirlər ki, biz atları tapa bilmədik. Sonra Koroğlu qərar verir ki, özü getsin, gəlsin. Koroğlu dəlilərin hamısını başına yığıb gedəndə görürlər ki, keşikçilər bir oğlan gətirirlər. Koroğlu soruşur ki, bu oğlan kimdir? Keşikçilər deyir ki, soruşduq, kim olduğunu demədi. Dedi ki, Koroğlunu görmək istəyirəm. Koroğlu oğlandan kim olduğunu soruşdu. Oğlan öncə ədəblə salam verdi. Koroğlu əllik aldı. Sonra oğlan Koroğludan soruşdu ki, siz öncə deyin görüm, sizin atlarınız itib ya yox? Koroğlu dedi ki, hə, itib. Oğlan dedi ki, onda biraz yorumu alım, ondan sonra başlayacağım danışmağa hər şeyi. Koroğlu onu dəvət edir içəri. Oğlan biraz yorumsunu aldıqdan sonra başlayır Koroğluya danışmağa ki, mən Ballıcada Qaraxanın mehdəriyəm. Qaraxan sizin atlarınızı qorğunda saxlayır. Mən də gəldim ki, sizə xəbər verim. Koroğlu bunu eşitdikdə öncə oğlana inanmır, sonra fikirləşir ki, gedib özü baxsın. Dəli Həsənə deyir ki, sən oğlanın başında dur. Mən də gedim baxım. Koroğlu dəlilərini də alır, gedir Ballıcaya. Az gedirlər, çox gedirlər, gəlib Ballıcaya çatırlar. Koroğlu deyir ki, mən İlxıçı paltarı giyinəcəyəm, gedəcəyəm Qaraxanın yanına. Sonra sizi də çağıraram. Koroğlu İlxıçı paltarını giyinir, gəlir bura. Qaraxan elə bu vaxtı atlara İlxıçı gəzirdi, amma heç kim yiyə durmurdu. Çünki hər kəs Koroğludan qorxurdu. Sonra Qaraxan görür ki, uzaqdan bir İlxıçı gəlir. Amma İlxıçı elə bir İlxıçıdır ki, sanki Rüstəm Zaldır. Ancaq İlxıçı paltar geyinib. Elə bu vaxt Qaraxan sevinir ki, İlxıçı tapıldı. Koroğlu yaxınlaşır. Qaraxan soruşur ki, deyəsən sən İlxıçısan. Koroğlu özünü bilməməzliyə vurub deyir, hə, mən İlxıçıyam. Özü də Koroğlunun İlxıçısıyam.
Ancaq məni qovub. Bunu eşidəndə Qaraxan soruşur ki, niyə qovub Koroğlu səni? Deyir ki, mən əvvəl onun elxıçısı idim. Sonra mənə dedi ki, gəl mənə dəli ol. Mən də qəbul etmədim deyə məni qovdu. Qaraxan elə bu vaxt sevinir və deyir ki, elə Koroğlunun atları da mənim qorğumdadır. Gəl mənim qorğumda atlara ilxıçı ol. Atlara ilxıçı ol. Koroğlu yenə özünü bilməməzliyə vuraraq deyir ki, necə yəni Koroğlunun atları sənin qorğundadır? Deyir ki, mənim qorğumdadır, çünki mən onları tutmuşam. Mən onları tutmuşam. Sonra Koroğlu başlayır ki, Qaraxan deyir ki, Koroğlu kimdir ki? Mən gədənin biridir. Mən isə bir xanam. Özüm də İran padşahının qohumuyam. Koroğlu yenə başlayır demək ki, Koroğlu igiddir. Ona heç kim qalib gələ bilməz. Sonra Qaraxan ondan şübhələnməyə başlayır. Fikirləşir ki, heç onun Koroğlu olduğunu fikirləşmir. Amma düşünür ki, bu deyəsən ilxısı deyil. Ona deyir ki, sən şələşülə adama oxşayırsan. Ən yaxşısı məndən uzaq dur. Qaraxan uzaqlaşanda Koroğlu onu tutur. Sonra bir nərə çəkir, dəlilər ora gəlir, dava olur. Davanın şirin yerində Qaraxan uzaqlaşanda Koroğlu gedir ona çatır. Qılıncını qaldırır. Bayaka Qaraxan cəhənnəmə vasil oldu. Sonra atları da götürürlər, Düratı da götürüb gəlirlər Çənlibelə. Nigar onları qabaqlayır və soruşur ki, Koroğludan soruşur ki, necə keçdi? Koroğlu necə var, hər şeyi danışır. Məclis qurulur, keyflər durur. Təşəkkür edirik.